Müğənni Çingiz Mustafayev sosial media hesabında ilk dəfə toyundan görüntülər paylaşıb. Olan yazır ki, ifaçı Instagram hesabında şad günündən fotolarını izləyiciləri ilə bölüşüb. O postda 19.05.2024 qısa şərhini yazıb. Görüntülərdə onun xanımı Yana Nijinskin yer almaması diqqət çəkib. Qeyd edək ki, müğənninin toyu Kuş adasında ailə üzvləri və yaxın dostları arasında keçirilib.